sensiz terletti. Çiçeklerin yüreğinde senen şirin bir dilekti. Soradını gül çiçeğinden alınca ben gördüm yoksan. Kaçtım seni dalınca ben, dalınca ben gördüm yoksan. O cür ifa, o cür performans. Can, ay ne geçen yoklandı bu. Çok sağ olun. Kars. Tersiniz de güzel. Adınızı da eşidek. Rəşid Mikayılov, 28 yaşım var. Bakı şəhərindən katılmışam. Maşallah. Hoş gelmişsiniz. Çok sağ olun. Mən ümumiyyətcə Mədəniyyət və İncəsənət Universitetinin Musiqili Teatr Aktorluğu Fakültəsini bitirmişəm və hal-hazırda magistr pilləsində təhsil alıram. Nə gözəl. Maşallah. İfadə bəzi qüsurlar var idi. Yəni, bəzi bizim adət elədiyimiz, belə deyək də, kantadan mənə elə gəlir ki, bir balaca dəyişikliklər var idi. Bəli, tələffüzdə biraz, bəli, amma tələffüzündə, bəli, tələffüzdə biraz. Amma onu da təbii ki, deyir, üzərində işləyib düzəltmək olur. Amma sən 28 yaş heç nədir, nədir ki? Heç nə. Ruhdan düşmə, vallaha. Sizə uğurlar. Nəysə, sizə uğurlar arzu edirəm. Çox sizə, şan olduq sizi tanımağınıza. Çox sağ olun. İnşallah, görüşərik. Ay Rəşid, can, uğur olsun sənə, inşallah. Uğurlar, Allah sağ olsun. Uğurlar sizə, çox sağ olun.